Salam, salam, hər vaxtınız xeyir olsun, hörmətli, könüllü İctimai Nəzarət İctimai Birliyinin İdarə Heyətinin üzvləri, hörmətli sədrlər, sədr müavinləri və birliyin üzvləri, hər birinizi bir daha 17 may tarixində salamlayıram. Hər birinizə uğurlu gün, uğurlu işlər. Bildiyiniz kimi bu günləri birliyimizin təsis olunduğu gündür. Artıq bir il, iki ay yola salırıq. Bir il, iki ay ərzində bizimlə birlikdə, bizimlə çiğin-çiğinə addımlayan üzvlərimizi, sonradan bizə qoşulan üzvlərimizi, təəssüfkeşlərimizi, haq sözünü deyən insanları təbrik edirəm. Uğurlu günlər, bol ruzi bərəkət və ən əsası insan üçün lazım olan su, hava, can sağlığı arzu edirəm. Can sağlığı olduqda insan bütün işləri görməyə qadirdir. Hər birinizə sağlam və yüksək əhval ruhuya arzu edirəm. Ad günümüz, şad günümüz.